Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Alimlər COVID-19-a qarşı peyvəndin migrenləri pisləşdirə biləcəyini aşkar ediblər. Referansaz xarici mətbuata istinadən xəbər verir ki, araşdırmalara görə, COVID-19-a qarşı peyvənd migrenin tezliyinə və intensivliyinə az təsir göstərir. Tədqiqatda baş ağrıları və migrenlərdən müalicə alan 550 İspaniyalı böyüklər iştirak edib. Onların 44,9% əvvəllər COVID-19 xəstəliyinə tutulduğunu, 83,3% isə peyvənd olunduğunu bildirib. Koronavirusa yoluxanlar arasında 24,7% migren tutma tezliyində artım müşahidə olunub. Qeyd olunur ki, koronavirusa yoluxanlar migrenin daha tez-tez baş verəcəyindən 2,5 dəfə daha çox narahat olublar. Peyvənd olunmuş xəstələr eyni səbəbdən 17,3 dəfə daha çox stres keçiriblər. Alimlər bununla da COVID-19 peyvəndləri migrenə minimal təsir göstərdiyini sübut ediblər.